neçə illərdir ki, ilin yubilyarları ilə ili yola salır ya da yeni ili qarşılayırıq. Ötən ilin yubilyarları buraxılışının davamı. Düşünürəm ki, savab bir iş gördük onların ruhu qarşısında. Görkəmli sənətkar, yazıcı və şairlərimiz haqqında maraqlı məlumatlar. 2019-cu ildə də sizə bir-birindən maraqlı buraxılışlar gözləyəcək. Ötən il yubileylərini qeyd etdiyimiz tarixi şəxsiyyətlərin həyatından heç yerdə eşitmədiyiniz faktlar. Elə isə sirdaş buraxılışlarımızı gözləməyi unutmayın. Sirdaş, çərşənbə axşamı, gecə 12-də, Xəzərdə.